Doğrudan da bu yarış Gəncədə Zəfər Bayramı və Bayraq gününə həsr olunan sərbəst güləş üzrə açıq birincilik keçirilib. Gəncə Olimpiya İdman kompleksində təşkil olunan turnirdə Gəncə və Qərb bölgəsi ilə yanaşı ətraf regionlardan olan idmançılar iştirak edib. Turnirin açılış mərasimində rəsmilər, eləcə də tanınmış güləşçilər və Vətən müharibəsi qaziləri iştirak edib. Yarışın əvvəlində 1-ci Qarabağ və Vətən müharibəsində torpaqlarımızın azadlığı uğrunda canlarından keçən şəhidlərimizin xatirəsi bir dəqiqəlik sükutla yad olunub, dövlət himnimiz səsləndirilib. Açılış mərasimində çıxış edən rəsmilər son illərdə ölkəmizdə idman sahəsinə, o cümlədən sərbəst güləş növünə göstərilən diqqət və qayğıdan danışıblar. Bildirilib ki, bu idman növünə ayrılan diqqət nəticəsində güləşçilərimiz Avropa, dünya birinciliklərində, eləcə də Olimpiya oyunlarında ölkəmizi layiqincə təmsil edir. Adı çəkilən beynəlxalq yarışlarda 3 rəngli bayrağımız göylərə ucalır. Elə bu yarış da azyaşlı və gənclər arasında daha perspektivli idmançıların üzə çıxarılması, yeni yarışlara hazırlaşması baxımından mühüm əhəmiyyət daşıyır. Turnirdə ümumilikdə 400 güləşçi öz gücünü sınayıb. Mən öz adımdan, idmançılar adımdan, məşqçilər adımdan Zəfər bayramımızı, bayraq günümüzü təbrik edirəm. Bir çox komanda, Respublikadan bir çox komanda burada iştirak edir. 400-ə yaxın idmançımız var burada. Bu yarış gələcək yarışlara, Respublika birinciliklərinə gənc idmançılarımızın perspektivini irəli sürməkdir. Birinci, ikinci, üçüncü yer tutmuş idmançılara yaxşı medal, diplom, komandalara, birinci, ikinci, üçüncü yer tutmuş komandalara kubok təqdim olunacaq. Yarış olduqca gərgin mübarizə şəraitində davam edib. Hər bir güləşçi öz gücünü və imkanlarını göstərməyə çalışıb. Yarışın ən balaca idmançısı 20 kiloqram çəki dərəcəsində güləşən 5 yaşlı Bünyamin Məmmədov isə turnirdə 3-cü yerlə kifayətlənib. Məlumat üçün bildirək ki, Bünyamin Məmmədov Vətən müharibəsi qazisi Fərid Məmmədovun övladıdır. Mən Məmmədov Bünyamin Qazi Məmmədov Fəridin oğluyam. Güləşdim, 3-cü yerə çıxdım. İstəyirəm ki, gələcəkdə dünya çempionu olum, Avropa çempionu olum. Turnirin sonunda isə ilk 3 pilləyə çıxan idmançılara fəxri fərman, medal və kubok hədiyyə olunub. Bu cür yarışların gələcəkdə də keçiriləcəyi vurğulanıb.